Böyüklər üçün uşaq bağçası açılıb. Bu, Amerikada uğurlu biznesə çevrilib. İdeya müəllifi uşaq bağçasının müəllimi Elizabeth adlı xanım olub. 10 ilə yaxın öz ixtisası üzrə işləyən müəllim övladlarını bağçaya gətirən valideynlərin, nənə və babaların bağçada qalmaq istəyini hiss edib və onlar üçün bu şəraiti yaradıb. Bağçada bəylər və xanımlar bir neçə saatlıq problemlərindən uzaq olur, dostları ilə rəsm çəkir, oyuncaqlarla oynayır və qumdan qala tikir. Gün ərzində böyüklər onların sosiallaşmasına kömək edən müxtəlif fəaliyyətlərlə məşğul olur. Günorta isə onların yuxu saatıdır. Bağçaya gedən böyüklər bir neçə saat uşaq olmağın onların sağlamlığına müsbət təsir etdiyini, özlərini daha sağlam, gümrah və xoşbəxt hiss etdiyini deyir. Bəs siz necə, bağçaya getmək istəyirsinizmi?